Növbəti sualımız belədir. Mətnin də çərçivəyə alınmış cümlədə uyğun düzəlişlər yalnız qüsurlu məqamlarda etməklə cümləni yenidən yazın. Gəlin o cümləni bura əlavə edəyək. İqamətkahın Şahbulaq qalasından Şuşa qalasına çıxarılmasının məqsədi Şuşa üçün seçilmiş yerin daha keçilməz, əl çatmaz olması idi. Bu cümlədə leksik normanı pozan 2 söz var. Bir çıxarılmasının, bir də məqsədi sözü. Çıxarılmasının sözü yox, burada olmalı idi köçürülməsinin. Köçürülməsinin məqsəd əvəzinə də səbəbi olmalı idi. Çünki nə üçün Şahpulaq qalasını Şuşa qalasına köçürürlər? Çünki Şuşa daha keçilməz və əl çatmaz idi. Yəni bu məqsəd deyil, bu səbəbdir. Bizə lazım olan bu iki sözün dəyişməsidir. Yersiz dəyişikliklər yanlış hesab olunur. Yox, əgər hər iki sözü müəyyən edib düzgün əvəzlənmə aparsaq, o zaman tam bal almış olacağıq.